Hər birinizi salamlayırıq. Bugün gözəl dostlarla, Azərbaycanın qaymaqları ilə, qazi qardaşlarımızdan birgə, sənətkar manav qardaşımızdan birgə İzzətli Konstruction-ın açılışını eləyirik. Mən çox ümid eləyirəm ki, çox inanıram ki, bayaq da dedim, zaten belə deyək də, insanlar nəsə tikirlər ömür boyu. Əsasında Azərbaycan milləti çox tikən bir millətdir. Elə gəlin, bax, xeyrinizi İzzətli Konstruction-a verin bugündən sonra. Çünki İzzətli Konstruction sizi aldatmayacaq, sizə yalan söyləməyəcək. İşinizi 100%-li, həm təmirinizi, tikintinizi, dizaynınızı təhvil verəcək. Xeyirli, uğurlu olsun, hə tərlə? Amin. Düşərli olsun, Vəfa xanım, düşərli olsun, Elvin qardaşım. Xeyirli, uğurlu olsun, inşallah. Mən də Vəfa xanım, sizi təbrik edirəm. Sizi xalqımız çox istəyir. Çünki sizin üçün belə şeylər çox kiçik bir şeydir. Siz elə bir evlat böyüdüb, elə bir vətən yolunda şəhid verirsiniz. Bunu Azərbaycanı da tikib sizə versələr, yenə də onu əvəz eləmək olmaz. Buna görə mən xalqımızın adından sizə təşəkkür edirəm. Sizə həmi göz aydınlığı, həmi səbir verirəm. Gün o gün olsun. O biri balantı oyunda gələk bizə iştirak edək. Əvəzin çıxaq. Allah xeyir versin. Allah uğurlu eləsin. Bundan da böyük-böyük şirkətlərə imza atasın. Təbrik edirəm. Mən də təbrik edirəm. Eş olsun və mən bir yerə özür istəyirəm. Allah bütün şəhidlərimizin ruhunu şad etsin. Qafa xanım, xeyirli olsun. İnşallah ki, İzzət qardaşımızın adını hər zaman uzalarda, belə deyək də, ən uca məqamlarda yazdıracaq. Bütün şəhidlərimizlə bir yerdə. Həkə Allah bizə o qədər işlər versin ki, hər bir şəhidimizin adına bir cümşə yaradaq Allahın izniylə. Mən də bir əməkdaş olaraq, zaten biz bircə əməkdaşıq, hər zaman sizin yanınızdayam. Və ümid varam ki, hər zamanda birinci ilə olacaqsınız. Uğurlu olsun, xeyirli olsun. Şəhadətə ucalan qardaşımızın o layiqli, vətənpərvər, qürurlu o adı, ismi hər zaman ucalarda səslənsin. İnşallah bu uğurlar uğurlarının ardını gətirsin. İnşallah Allah xeyrin versin. Uğurlarımız bol olsun inşallah. Bahar müəllim. İnşallah yaxşı olar. Hər zaman olduğu kimi yenə də şəhidlərimizə, şəhid analarımıza dəstəksiz. Çox sağ olun. Allahdan şəhidlərimizə rəhmət diləyirik, qazilərimizə can sağlığı arz edirik və biz bir Azərbaycanlı olaraq heç zaman unutmuruq. Və necə ki, Azərbaycan dövləti yaşayırsa, unutmayacaq ki, məhz bu günümüzü biz şəhidlərimizə borcluyuq. Şəhid analarımızın, mən hər zaman söyləmişəm, qarşısında baş əyirik. Bugün də şəhidimiz İzzət Həmidovun adına açılmış İzzətli Konstruction ikinci şirkətinin açılış günüdür. O gün olsun, nəinki İzzətin, bütün şəhidlərimizin adını gözəl şəxslər, gözəl şəxsiyyətlər tərəfindən yaşadılsın. Onlar nə qədər ucalarsa, biz də bir o qədər təxir edərik. Siz də çox sağ olun ki, hər zaman dəstəksiniz, hər zaman şəhid analarının yanındasınız. Ümumiyyətcə, siz sənət aləmində də hər zaman sənət dostlarının yanında olmuşsunuz. Həmişə xeyrində, şərində, öndə siz olmuşsunuz, var olasınız. Təşəkkür edirəm, çox sağ olun. Manaf müəllim də ki, hələ mən oğluma istəyirdim, attım, toylayım, bir kəlmə. Yecanə, yəni, demirəm, siz erinizin, siz manaf müəllim idi, dedi ki, ayırıram da, yəni. Ayırın, hə, toy götürmürəm, ancaq mən orada olacam, sırazı dedi, çox sağ olun. Elçin müəllim də ki, qurban olum, həmişə yanımızda olub, həmişə yanımızda olub, çox sağ ol, şəhid ailənin yanında olub.